1990-cı ilin sentyabr ayının 20-sinde Qusar rayonunda anadan olan Ramin, yaşıdları kimi orta məktəbi başa vurduqdan sonra həqiqi hərbi xidmətə yollanır. Hərbi xidməti başa vurduqdan sonra doğulduğu Nəcəf kənd kəndinə qayıdan Ramin, az sonra yenidən müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu kimi qayıtmaq istədiyini ailəsinə bildirir. Oğullarının qərarına hörmətlə yanaşan ailənin də razılığı ilə o, Qusar şəhərində yerləşən ən saylı hərbi hissəyə xidmət qulluqçusu kimi geri qayıdır. Səmimi, sakit davranışları ilə kəndin rəğbətini qazanan Ramin, 44 günlük vətən müharibəsinə də ilk yollanan dəstələrinin tərkibində yer almışdır. Ordusunun əskəri olan Ramin Nurəhmədov 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərinin azad edilməsi üçün başlanan vətən müharibəsində savaşıb. Ramin Nurəhmədov noyabrın 2-sində şəhid olub. Qusar rayonun Nəcəf kənd kəndində dəfn olunub. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqlarının icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin 15 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Ramin Nurəhmədov ölümündən sonra vətən uğrunda medalı ilə təltif edildi. Allah rəhmət eləsin.